Şəmkirdə yol qəzası baş verib. Hadisə rayonun Sabirkənd kəndində qeydə alınıb. Hərəkətdə olan avtomobil yoldan çıxara qaçıb. Qəza zamanı avtomobildə olan 4 nəfər xəsarət alara xəstəxanaya yerləşdirilib. Yaralılar rayonun İrmanlı kənd sakinləri: 2004-cü il təvəllüdlü Camran Abbasov, 2003-cü il təvəllüdlü İmran Qasımov, 2005-ci il təvəllüdlü Elmir Həsanov və 2001-ci il təvəllüdlü İsmail Mirxanovdur. Onların vəziyyətinin kifayət olduğu bildirilir. Faqla bağlar araşdırma aparılır.